Ve bildiğimiz kimi Changan Unique idi, Q5, GS55 Plus. Günümüzdə kimi avtomobillərdə xüsusilə qar rejimi qeyd olunmayıb. Amma ki Unique-nın bir xüsusiyyəti xoşuma gəlir ki, burada suyun temperaturunu göstərir və bunu isitmək üçün biz avtomobili hev rejiminə keçirdirik. Keçirdəndən sonra qazı dibinə kimi sıxırıq. Ondan sonra maşın mühərrik işə düşür və qızır. Gəldiyi rejimlərə Unique üçün unikal sürüş rejimi və sizin əgər zaretkaya qoymaq şansınız çox azdırsa, tez-tez zaretkaya qoyanmışsa maşını, burada bir rejim düzəldə bilərsiniz. Görürsünüz, burada mən adım mod 1 qalıb, o adını dəyişmək olardı və burada 75% qoymuşam. Avtomobilin mühərriki 75%-dən zaretka aşağı düşdükdə, şarj aşağı düşdükdə tez-tez başlayır işləməyə və imkan vermir ki, şarj 75%-dən aşağı düşsün. Amma ki, burada qeyd edeyim ki, sürət həddi aşağı olduqda, deyək ki, 30-dan, 40-dan aşağı olduqda, yavaş-yavaş hərəkət edədikdə avtomobil şarj edə bilmir özün. Həmçindəki qış vaxtı pesi yandırdıqda. Proqram təminatı olaraq mən özüm CarPlay-dən istifadə edirəm. Gördüyünüz kimi CarPlay həm burada əks olunur, həm də ki sürətlər panelində əks olunur. Bu sürətlər panelində əks olunmanın müsbət xüsusiyyətindən mən sizə deyim. Əslində hər iki tərəfdə eyni şey göstərir. Biraz adamın mənasız gəlir. Amma mənalı tərəfləri də var. Çünki çox vaxt mən tıxaclarda və ya qaranlıq yerlərdə bu kameradan istifadə edirəm. Kameradan istifadə edədikdə həm də bu navigator burada açıq qalır və işləyir. Heç bir sıxıntı yaratmır bizə.